Səfərbərlik və hərbi xidmətə çağırish üzrə Dövlət Xidmətinin Suraxan rayon şöbəsinin rəsmisi Qazinin evinə gəlib medallarını geri alıb. 27 sentyabr 2020-ci il tarixində başlanan Vətən müharibəsinə hərbi xidməti bitirdikdən sonra səfərbərliklə yenidən cəlb olunan, döyüşlərdə tuşlayıcı olaraq yaxından iştirak edərək Ali Baş Komandan İlham Əliyevin də müvafiq sərəncamı ilə 3 medallla təltif olunan Abbasov Mübariz Şahin oğlu ilginç açıqlama verib. Qarabağ qəzeti sinin diyasa bildirdiyinə görə yaşadığı Suraxan rayonu Qaraçuxur qəsəbəsinin Şərq massivi adlanan ünvanına gələn səfərbərlik xidmətinin yerli şöbəsinin rəsmisi onu hədəli Mənə bildirdi ki, əgər xoşluqla medalları və vəsiyyəni verməsən, polislə gələcək. Mən də bu şəxsə inanıb medalları və prezidentin imzası ilə təsdiq olunmuş vəsiyyəni ona verdim. Çox maraqlıdır. Əgər hansısa rəsmi qərarı varsa, nədən Mübariz Abbasovu səfərbərlik xidmətinə rəsmi dəvət elətdirib, hansısa rəsmi sənədə imza atdırmadan onun təltifləri geri təhfil alınmayıb. Qarabağ qazəsi bu qərbə olayla bağlı əlaqədar qurumlardan və prezidentdən kömək istəyir. Məsələ diqqətimizdədir və aidiyyəti üzrə bütün maraqlı tərəflərin nöqteyinini işıqlandırmağa hazırıq.